Allah Teala A'raf suresinde buyurur: وَلَقَدْ ذَرَأْنَا لِجَهَنَّمَ كَثِيرًا مِنَ الْجِنِّ وَالْإِنسِ Biz cehennem için çoklu cinler ve insanlar yarattık. لَهُمْ قُلُوبٌ لَا يَفْقَهُونَ بِهَا Onların kalpleri var, duyur ama hakkı duymurlar. وَلَهُمْ اَعْيُنٌ لَا يُبْصِرُونَ بِهَا Gözleri var, görür ama hakkı görmürler. وَلَهُمْ آذَانٌ لَا يَسْمَعُونَ بِهَا Kulakları var, eşidir, hakkı eşitmirler. اُولَٰئِكَ كَالْاَنْعَامِ بَلْ هُمْ أَضَلٌ Onlar malqara kimidirlər, malqaradan da daha zəlalətdədirlər. اُولَٰئِكَ هُمُ الْغَافِلُونَ Məhz onlardır qafillər. Yəni gözlər açıqdır və görürsən o gözləri ilə yeməyi tapır, içəcəyi bir şeyi, geyinəcək bir şeyi əldə edir dünyadan. Və həmçində qulaq da açıqdır, yəni qulaq da eşidir. Yəni dünyavi işlərdən ehtiyac olanları eşidir. Qəlb də mövcuddur. Yəni qəlb də yeməyi ilə, içməyi ilə məşğuldur. Deməli, insan qulağı, qəlbi və gözü ilə faydalanmır. Yəni Allaha yaxınlaşdıracaq bir iş üçün faydalanmır. Və buna görə Allah Teala buyurur ki, "Ulaike kel-en'am" Onlar malqara kimidirlər. Bəli, malqara kimi. Yəni heyvanlar, malqara, hətta uzun qulaq məscidin yanında olarsa, xütbəni eşitsə belə, o xütbədən faydalanmır. Və yaxud da digər heyvanlar. Yəni Allah Teala qəlbləri qəflətdə olanları malqaraya bənzətmişdir.